Burada İzzət Khudiyev adlı bir tamaşaçımız bir şey yazır. Yazıç qorum müəllim siz obyektiv adamısınız. Bəkir Oruzov ən azı birinci generaldir ki, Erməninin Rusdan torpaq Lələtəpəni alıb qəlbənin dadını bizə ver. Bu səbəbdən general rütbəsən yüksəlib. Bu ona səbəb verirmi ki, mənim uşağımı öldürsün? Hə. İzzət Khudiyev. Ay mənim qardaşım, sənin oğlu öldüsələr, pözdür yazdın bura. Ay nə bilin bu torpağı alıb? Əvvəllər Lələtəpədə ölen mənim qardaşımın balasıdır. Parça-parça içirib orada. Mayorısı Məmmədov. Lələtəpəni nə Bakır Örüzov alıb, nə Moaz Barxdarov alıb, nə mənim şəhid qardaşımın oğlu alıb. Heç ki. Lələtəpəni Qarabağın azad olan bu hissəsidir. Azərbaycan xalqı ordusu bir yerdə alıb. Bu tap boks yaşı, şey, yarından belə tavlığa da barmayın. Bəkir Orucov kim olar olsun, cinayətçidir. Adam öldürüb Bəkir Orucov. Ha hə ki, sən generalsan deyirsən, orada döyüşümüzə deyə, mən öldürməyə səndə. Nə soğmalısan mənə sən. Başa düşün. Bəkir Orucovun əgər şərəfi zabiti var idisə, zabit şərəfi düz deyirəm. Zabit şərəfi var idisə, ay il yarım deyimiz bu da məhlidir. 5 hə? ildir Valida xanım tutulada haray salan. Va onun qeyrəti namushardaydı. Gəlib bir dəfə demədi ki, əllə öpmədi ki, ay valide bacı. Bağışlan məndə Sabir adlı, adı Sabirlinin başda boynaşmışam. Mənim təcrübəm istifadə olunurdu şey Tərtərdə. Nə deməyibdi? Niyə çıxdı? Demədi ki, mənə əmr veribdi müəssəb başlaram. Bu gün də istəmirəm çoxu söz deyim Sərdadır. Kişi özünü müdafiə edə bilmirsə, kişi deyil o. Bəla düşünsəz. Həkimə bir iki damar olar, kişidə bir iki kişi söz olar, kişidə bir iki kişi sifət olar. Səni basıb əzim çapdalayırlar. Sən başını dalmış an, aşağı məhəssi müdafiə edirsən. Canın çıxıb gedir yat sürdə indi. Azəb eləyirlər. Hezo mu aldıversən. Sən yalan danışıb məhəssi müdafiə edəndə, bəs səni qandıracaqlar ki, ki o sürdə. İstəmirsən məhəssi olsun. Gəl sən üst baş üstə. Sən yaxşı oğlansan. Ona görə də ay nə bilim bu generaldır. Bir öhdən oxuyuram ki, Vaqif bə yazdı ki, bu Bəkir Oruzu o sənlə mən naq qulluq eləyib. Ora Heydər eləyib, Nəbil Əliyevləkidəndə Fəxr Qaraoğlu dayanmış. Görün nə qədər düşük təfəkkürlü insansınız siz. Siz nə danışırsınız? Bu nə məntiqdir? Bu nə ağıldır belə? Yə, siz nə nə yeməyə düşürsüz? Sən deməli orda Fəxr Qaraoğlu durmusan, nə Əliyevə salam vermirsən deyə o bilir var idi Atəbdullayev. İndidədədir. Ramil var deyir, Ramil. O cədi dələduz. Mənim haqqımda ağzı ilə danışırdı. Rəsul Məmmədov. He, hə, az qaldı kişil Heydər evinin ağzına. Nə oldu? Ay qardaşlar, söhbət hüquqdan gedir, qanundan gedir. Bəkir Əruzova konkret ittiham irəsüldü. İndi Bəkir Əruzovun müdafiəçiləri gəlib o da-bu da mənim haqqımda danış ağızlara gələn. Ay kişilər, sizlərin təpər var, əruzlu arqument var, çıxır, mən demirəm bizim ifrə çıxır çıxıb istanlan başqa efirdə məni çağırdılar. Məndən soruşub deyirlər ki, siz yalan danışırsınız. <laughs> cinayətkardır. Hətta qorxunc cinayətkardır. Adam görün necə cinayətkardır ki, cinni əliyib canını həyatını və ki, deyir ki, guya başqaları öz deyirə özləməyin. Başqaları indi şahi ilə cəmiyyətdə ki, sən demə bu əkin nəvə tutuşu da oxuyur. A guya bu tül fəraxtdır. Tülücü qoy qırağa. Mənim ordumda xidmət edən askərim Küçünə dayanan adam tüçdə olsa düşməndir, talışdə olsa düşməndir, küçdə düşməndir, erməldə düşməndir, fərqi yoxdur mənim üçün. Şin oğlu köçə də oxuyur. Şin oğlu generaldır, nə bilim İləməliyevə cəns verir. Həkmətəxorun haqqında təbiqata baxın, dedilər ki, bu ilk dəfə ingilis dilində məruzə edilən generaldır. Şərəfsiz alçıq çöp olub, sən imkan verir ki, sən ayağı soxsa axdığın dalına, zorlayasa onunla məxsəcə məadın barazına. Ha bu nə məntiqdi belə? Bu nə düşünürsüz sizdə? Mən yoxuşunasam dostlar, bu işlərlə danışanda hüquq dilində danışmaq lazımdır. Kimin etirazı var? Bakır Ordu onun bağlı. Bizim efir açıqdır istənilən vaxt. Kim istəyirsə çıxsın argumentik olsun o tərəfə. Amma mənim arxamda odada boşdur boş, danışmayın. İstəyirsiniz ən yaxşısı Hürriyyət və Xural TV. Çox Xural TV də dəvət edir məni də. Otura mən sizə xırdalayım burada. Bakır Ordu kimdir? Ha, hə, ola bilərsin ki, Bəşir Oruz olan, olaq bir yedi olanlar başa düşürlər ki, deyəsən, onlara da yaxınlaşır ittiham. Düşün nə layığı, onun müdafiə komandasını təşkil ediblər. Candı çıxardı? Siz vağidi ananın ölmüş balasının müdafiə komidasını yaradardınız. Siz vaxtında Rəvananın əri Rusdan Oruz Oraskoy, Ozakulevin müdafiə komandasını yaradardınız. Siz Xəmir xanımın o vəhşi dəsini öldürmüş həyat yoldaşının Səhabatın müdəfakamçasını yaratdınız. Niyə yaratmadınız? Onlar açay zabit deyillər. İndi bu günləri misir qasıbı müdafiə edənlər. Siz bu günə qədər hansı qazırı müdafiə edəciz ki? Siz Tərtərdə öldürülən hansı qazırı müdafiə edə bilməsisiz ki bu günə qədər? Çıxıb indi həyasızcasına Ukrayna səfəlinin qabağında Ukrayna dövlətinə qarşı mənfi rəyi yaratmağa çalışırsınız. Siz kimarladırsınız? Ay millət, gözü zəc kimi də ayaq olun. Belə şeylərlə aldanmaq olmaz. Ki. Ondan bu günə qədər baxdı. Yüzlərlə, minlərlə əhkevəz abir işgəncə məruz qalıb öldürülüb. Binin hüququnu müdafiə etmək üçün bu qazi təşkilatı da. Bir dənə barmaq barmağına vurmuyublar. İndi bu elvi Mahmudzadə var ha dostlar. Bu Ceyhun İşveraskidan bir yerdə fayla görsəndiləri. İstəyirəm bunu siz tanıyasınız bilərsiniz ki, bu adamlar kimdirlər. Deməli bu cədələr başlayıblar mənim deməli ailə üzlə söymək, ailə üzlərlə bağlı Təcrəbəmiz videolar yaymaq, TÜÖ öz əllərində mənağışın baza aparırlar. Əfvə görürəm bu gədələri tanıyın. Bu gədələr Mac Bahxodurun pulu nə böyülmə məhmuzadə var. Ha? Bunun arxasında duran Mac Bahxodurovdur. Bunları ağlı baş reklam eləməklə, qabağa verməklə elə bilirlər ki, özləri müdafiə edə biləcəklər. Bundan da deyirəm, o Elmi Mahmuzadə də onun küçülərində gədələri də hər birinin atomu vaxtıyla zəfərəcəkdir. Ananızın, bacınızın əxlaqını bizim işlərlənə eyniləşdirməyin oğlum. Öz ananızdan, bacınızdan gördüyünüz şeyləri elə bilməyin ki, başqalarının da ailəsi də var. Əziz vətənlər. Bu adamlar o qədər qudrublar ki, əfəydir bu qədər varam bu məhmud elmi bu elmi mahmudzadə. Başlıb demərim mənim haqqımda Ağzına gələn o Avropada bax küçücük uşaqlara qvarı. O qaydada söyüşəyir məğa. Mən buradan deyirəm, Majbarxudarov. Sən belə qoduxların vasitəsi ilə mənim afadığım buşa məlumat bilməyəcəksən, tezliklə qandallanacaqsən biləsənsən. Bu əxlaqsız hərəkətinə cavab verəcəksiniz. Heç kişi kimi cavab verə, darıxmayın. Mən heç bir vaxt belə məsələlərə baş qoşmamışam sövgü ilə, təhqirlə, üstə sövgüləri ilə xəbər pulmur. Am elədirsə qəlalətlə cəfirəcəysə darıxmayın. Sağ olsun. Bağlı, buyurun. E, Əlbəttə Qurban bəy, Bəkir Orduov haqqında deyim mən. Mən e, xidmət vaxtı bir iki dəfə qarşılaşmışam o şəxsən, 2-ci Ordu qorpusunda olan vaxtı. O vaxtı bizə Mto korpus gəlmişdi, Naxtivanddan gəlmişdi. Belə yəni çox e, belə xidməti münasibətimiz olmayıb, ancaq o Naxtivanda xidmət ediyən zabitlərin çoxu əksəriyyəti deyir ki, bu orada xidmət elədiyi vaxtı, indi bu işə adiadı yoxdur. 100-ə yaxın zabit həbs edilib. Xidmət etdiyi dövrdə. İndi Bəkir Orucovu tutublar, həbs eliyiblər. E, Yəqin ki, orada işkəndə verənlər Adam çəkirlər ki, Bəşir Oruzov verib əmri, e, biz də döyümüşük, öldürmüşük. E, i̇ndi bu gün həbsdədir. Lap yox ki, desin də kim ona əmri kim verir? Müsəl Ləskarov nəzur bu dəqiqə deyir ki, gedin müdafiə nazirindən soruşun onu. Onlar bu cinayətləri onlar eləyib. Bu da çıxıb orada Müsəl Ləskarovdan da böyük rütbəlidir. Böyük vəzifəlidir, general rütbəsi daşıyır. Bu da buna kim əmr verib? Muayəs bərxudara verib, nə? Nəzməddin Sadıxov verib, Zakir Həsənov verib. Kim veribsə desin də bildirsin orada istindaq. Vaxtında desəydi tutulmazdı ki, vaxtında çöyfələr deyərdi da, gəy qoşulardı sizə. Gedərdi ancaq yadıda qalır də bir dəfə bizim efirdə e, rəhmətlik Adıl Sabirin atası yana yana danışdı. Yaza gəlin, Yabrusi danışdı. İlə astronom getdi onun evindən də səhvə dapardı onda Bəkir Oruzov özündə çirik cürət aparırdı. Gedərdi o kişinin evinə, "Əlim lüpər" deyərdü qardaşımın bağışda qoruyamamadım balanın, mənə burada falan-falan səhlənkarlığım olub. Mən əxlasız qadın kimi təbə olmuşam müasir parhuda əmirlərinə." deyərdi də bunu. Yatıb-yatıb indi kutlandan sonra ayılıb ağ gəlib, fikirləşidilə keşdə olmayacaq ha? Hə? Hələ də gecdi, bir çoxları var, gördüyüllər. Qiyas Abbasov var, general. Mən Qiyas Abbasovla vətənlər xəbər göndərdimüçü. Efirdən dedim özdə. Dədim ki, ged o döyüb işcəndə verdiyim Bəhruz var ha, Novruzov. Onun mağazasına kömək elə. Heç olmaz ay ah, kişilər. Ağırın bir Allah qorxu günahını gündəşdirin də. Qanun cəhənnəmə qoyqırar qanunu. Tutacağam, sonra da daxil yoxdur. Amma axı ah, insansansa, sən kişisən, əkşisənsə Əbəddə pul oğurlamısan. Heç olmasa gedin, satın bir evinizə eşinizə gedin, deyin bala, oq səf eləmişəm. Məhz üçün nə edə bilərəm? Məhzsa da bir köməklə. Həsa mətellər. Qiyasa busu ayaq qoymadı belə. Qiyasa busu maraqlanmadı belə, hə kişilər. Bu gün də adam generaldır, fəlsəfədir. Bu əxlaqsız adamlarla ordu idarə eləmə olmaz. A bunların kiri yoxdur, ləyaqətləri yoxdur ki, bir mərdanə hərəkət edərlər. İnsan səhv edə bilər. Son mənim də bir səhvim ola bilər. Həm səhv edirlər, insan səhv etməyə məhkumdur. Ona görə insandır. Mələk deyil, Allah deyil ki, insan səhvə məhkumdur. Tərbiyəli adam odur ki, səhv edəndə birinci səhvinə görə öz üzülür, ikincisi səhvinin nəticələrindən aradan qaldırılmasına çalışır. Bu günə qədər əziz vətənlər, bu efirdən Verməkli araşdır oruçluğu birbaşa dəfələrlə özdə. Müraciət etədi işkəncə verən valideynlərinə. Mən müraciət etdim zabitlərə ki, kişilər gedin bu zərə çəkmişlərin ailəsini üzr istəyin. Baxın, bir nəfər də olsun işkəncə verənin valideynini özündə kişilik tapıb öz üz istəmədi. Çıxıb indi həyasızcasına uşaqlara müdafiə eləyirlər. Mən vaxtında deyəndə ki, hə kişil çıxın, gəlin qoşulun, sizin də uşağınız zərə çəkmişdi. Onu məcbur edib kimsə zorlar, kimisə özünə ifadə verir, kimisə də döyür. Məni eşitmədilər. Elə ki, tutubdular uşaqları, başları ilə boğala, bizim uşağımız qəhrəman emirsən demə. Sən demə, sənin mücavil, sənin nədir? Bu qəhrəman imiş. Adamı sənə zorlamaq, başqasının oğlunu soxmaq, döymək, əli bağlı kişini dəyib fəransızsındırmaq, qulaq pərdəsini dağıtmaq, başqasının üzünə istəmsizə xayallarını qoyub qapılar partlatmaq kişiliyi imiş, qəhrərlik ki, imiş. Bu adamda əxlaq da yoxdur, tərbiyə də yerində deyil ki, adam qonaşa mənim övladım səhv eləyib. İndi əlinə xata çıxıb. Başqasının bir qanunsa əmrinə tabe olur. Gelin bari çulmasa bu anadan üzü istəyimçi. Bağışda sənin oğlu mənim bal, bal oğlumu öldürübsə. Bağışda haqqını hal elə. Amma o qəsdən bilə bilə öldürmüyü bu onu. Əmri qul olub deyinib, deyinib. Minlərlə söz tapıb deyə bilərlər. Onu dərəmədilər. İndi canları xəcəc qanun qarşısında. Hamısı cansız olmalıdır. Son nəfərinə qədər bu məsələdə heç kəsə Valixan bəyəm indidən ölüb gedərəm. Va cavansız bilin. Heç kəsə üzləşməyə olmaz axı. Adi bir orada barmaq olur, hər vəlan barmaq çatırmalıdır. Bu millətə bu dərs olmalıdır bundan sonra ki, belə yaşama olmaz. Əgər əmr qanunsuzdusa, onu icra etmək yolma, bu dövlətçiliyin fundamentidir, əsasıdır. Yuxarıda rüşvətlə bir erməni qızın keçdirilir. Prezident aparatında foyadaraçı rolu dey oturub orada. Ordan hər göstəriş verəsəm mən eləyəm. Belə belə dövlət idarə olunarmı? Məsəl dövlət ola bilərsən belə. Mümkün deyil ki. Biz əslində baxsan bu günləri çox vacib bir sənəd idi, müzakirə etməli idi həm də. Bizim abremiz nə qəd oldu? 97502. Cəmi bu gün 45 abunemiz var, 47 abunemiz var azərbaycan vətəndaşları. Ay Azərbaycan ailəsini, Azəridə ailəsini ürzdilər. 97500 adamın cəmi 2000-dən xarici dedim, çox yox. 2000 yox, 2500-dən daha dəqiq. 2500-ünüz sabah hərəniz bir dənə abunə təşkil edin, nə olar? Hərəniz bir dənə abunə təşkil edin ki, 100 minə çatdaq, rahatlanaq, işimiz rahat olsun. Mən e, icazənizlə, əgər e, yorulmamısınızsa, yorulmusunuzsa, səhər sabah, yox, yorulma mısınızsa, bu gün istəyirəm çox vacib bir e, müsəvvat qəzetində məqalədə yazılıbdı onu çatdıran xadın diqqətində